Paytaxtın Yasamal rayonu İnşaatçılar Prospekti 1 ünvanında su sayğacları uğurlanıb. Hadisə gecə saatlarında 5 mərtəbəli binanın sonuncu mərtəbəsində qeyd alınıb. Həmin mərtəbənin hər 3 mənzilinin su xətti sayğaca giriş şəsindən bağlanıb. Daha sonra quruqlar xüsusi avadanlıqlarla açılaraq götürülüb. Aşağıdakı digər 4 mərtəbənin sayğacları isə yerindədir. Oğurluğun sayğaclardakı misi götürmək məqsədi ilə törədildiyi ehtimal olunur. Sakinlər hadisə barədə Azərsu Açıq Səhmdar Cəmiyyətinə və Daxili İşlər Nazirliyinə məlumat veriblər. Faktla bağlı araşdırmaya başlanılıb. Bütün mərtəbələrdə şamsı yerində, həyətdə su gəlir. Burada elə yaxşı, buraları bağlı, özü açmaq olmur bunlar, bunlar açılır. Amma açmaq olmur bunları, bağlayıblar. Üçünü də bağlayıblar, böyle, götürüblər şotikləri də aparıblar. Qalmışıq susuz, bax beləcini. 2 ilə 5 arasında, bax bu 3 saatdə olub hadisə. Ona qədər suda gəlirdi, hər şeydə yaxşı idi.